Bu hərbi hissənin açılması çox böyük əhmiyyət daşıyır. Çünki işğaldan azad edilmiş ərazidə, Xocavənd rayonunda bu hərbi hissə açılır və ordumuzun sərəncamına verilir. Hərbçilərin xidmət şəraitinin yaxşılaşdırılması ilə yanaşı, hərbçilərin məişət, mənzil problemlərinin həlli də həmişə diqqət mərkəzində idi. Bildiyiniz kimi, mənim fərmanımla 20 il qüsursuz orduda xidmət etmiş hərbçilərə dövlət tərəfindən mənzillər verilir. Və bugünə qədər 2200-dən çox hərbçi dövlət tərəfindən mənzillə təmin edilmişdir. Bu ilin sonuna qədər 130 hərbçi ailəsinə də yeni mənzillər veriləcəkdir.